İzzət Bağırov idi. Müğənni kimi İzzət tutuzdurub, orada oxuyur, hər gün toy var. Toyda orada İzzət işləyir də oxuyur. Mən də gəldim, yazıq, indi deyəmişim, mahnı da bilməm, heç nə bilmirəm. Bir dənə Bakı gözəl şəhər, mehriban diyar. Bu mahnıdan başqa ikinci bir mahnı bilmirəm. Deməli, İzzətin də qabağında yekə bir dənə dəftər var. Bu qalınlığı dəftərdə içi dolu mahnılar. Hər gün işə gəlir, axı bu oxuyur da, bunların hamısını bilir də. Deyirəm ki, İzzət müəllim, sizdən bir dənə xahiş eləmək istəyirəm. Buyurun. Deyirəm, İzzət, mən bir dənə bir günlük o kitabı mənə versəydiniz, mən səhərə kimi onu köçürdərdim. Yatmaram da, narahat olmayın. Səhərə kimi onu köçürdüm. Gətirib onu qaytararam da, sonra sizə valla narahat olmayın da, yəni onu öz bağrıma basıb apararam, itməz narahat olmayın. Xeyr, mən kitab verməyi xoşlamıram. Mən də belə pərt oldum. Daha neyniyim, bu da vermir kitabı mənə.